Bununla bağlı bəzi mətbuat orqanlarında klubun baha qiymətə satılacağı haqda müxtəlif rəqəmlər dərc olunub. Lakin rəhbərlik bu xəbərlərin heç biri həqiqəti əks etdirmədiyini, hələlik qiymətlə bağlı qərar verilmədiyini bildirib. Klubun qiymətinin mütəxəssis ekspertlərin rəyi əsasında təyin olunacağı qeyd edilib. Bundan sonra rəsmi qəzetdə klubun həraca çıxarıldığı elan olunacaq və alıcılarla müzakirələrə başlanılacaq. Bəzi kütləvi informasiya vasitələrində yayılan məlumatlara əsasən, Təbriz Bələdiyyə İdarəsi və Qostereşi Fulat klubunun sahibi də traktora göz dikənlər arasında yer ala bilər. Bu arada Bərnaməyi Nəvət saytı traktorun təcrübəli oyuncusu Məhəmməd İranpuryanın komandadan ayrıla biləcəyini açıqlayıb. Bildirilib ki, İranpuryan Tehran və İsfahan klublarından təklif alıb, o traktor komandasından ayrılmağa hazırlaşır. Bir neçə ildir traktorda oynayan İranpuryan komandanın ikinci kapitanı olub, onun Azərbaycan komandasında qalıb-qalmayacağı yaxın günlərdə məlum olacaq.